İyun ayının 10-da akşam saatlerinden itibaren Daşkəsən rayonunda yağan güclü yağış nəticəsində bəzi dağ çaylarından kısa müddətli sel keçib. Bir sıra kommunikasiya xətlərinə, körpülərə, vətəndaşların təsərrüfatlarına ziyan dəyib. Bir neçə avtomobili sel aparıb. Hadisə nəticəsində xəsarət alan olmayıb. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Hazırda aidiyyatı qurumlar selin fəsadlarının aradan qaldırılması ilə məşğuldur. Fövqəladə Hallar Nazirliyi bir daha əhaliyə müraciət edərək, sel və daşqın təhlükəli ərazilərdən uzaq durmağı, belə bir təhlükə ilə üzləşdikdə dərhal yaxınlıqdakı yüksəkliyə qalxmağı və Nazirliyin 112 qaynar telefon xəttinə məlumat verməyi tövsiyə edir, Nazirlikdən əlavə edilib.